10 dəqiqə danışmaq 39 mindir. Bunlar təyir olub, nədir? 10 dəqiqə danışmağa 39 min mi verərlər? Azərbaycanda 9 fevral 2020-ci il tarixində növbədən kənar parlament seçkiləri keçiriləcək. Seçki öncəsi təbliğat təşkilat kampaniyası üçün ictimai televiziya efir qiymətlərini açıqlayıb. Belə ki, namizəd 1 saniyə üçün 65 manat ödəməklə ictimai televiziya vasitəsilə öz təbliğatını apara bilər. İctimai televiziyanın bu qiyməti isə cəmiyyətdə xeyli müzakirələrə səbəb olub. Rural televiziyasının baş redaktoru jurnalist Əvəz Zeynalı ilə bu barədə müzakirə etdik. O bildirir ki, ictimai televiziya bununla bir daha da sübut etdi ki, o xalqın xeyri və mənafeyi üçün çalışmır. Bu məsələyə bir neçə aspektdən baxmaq lazımdır. Əvvəl ona görə ki, ictimai televiziya baxan varmı? İctimai televiziya digər Azərbaycan kanalları kimi, televiziya kanalları kimi birbaşa hakimiyyətin monopoliyasında olduğuna görə həm ictimaiyyətlə, həm də cəmiyyətin digər bütün formalarından, təbəqələrindən çox ciddi konfliktdir. Yəni, baxış sıfır dərəcəsində necə Azərbaycan televiziyasına, necə digər özəl kanallara baxmırlarsa, eləcə də ictimai televiziya baxmırlar. İkinci baxımdan son vaxtlar belə bir reklam təbliğat gedirdi ki, ictimai televiziyada, digər kanallarda da bu var. Canlı yayınlar gedir, cəmiyyətin müəyyən tanınmış adamları orada proqramlar aparır, müəyyən ictimai siyasi partiyaların liderlərini çağırıb orada müsahibələr alırlar. Yəni, bununla cəmiyyətə belə bir mesaj verilmək istənilirdi ki, ictimai televiziya əslində biraz da açılır cəmiyyətə. Bu hadisə, bu 3900 manat məsələsi göstərdi ki, sübut elədi ki, Azərbaycanda ictimai televiziya sahəsində, ümumiyyətlə dövlət təbliğat maşınları və televiziyalar sahəsində hər hansı bir islahatdan və hər hansı bir yenilikdən xalqın xeyrinə hər hansı bir məsələdən söhbət gedə bilməz. Çünki 3900 manatı hansı əsaslarla, kimlər, niyə, nə üçün tərtib ediblər, ortaya çıxardıblar, bunu təqdim ediblər prezidentə, prezident buna razılaşıb, ictimai televiziyanın rəhbəri buna razılaşıb, bunu elan ediblər. Bu hansı məntiqdir, onu doğrusu anlamaqda zorluq çəkirəm. Çünki 3900 manat həddindən artıq böyük bir məbləğdir. Bizim dostlar hesablayıblar, ictimaiyyətdə də belə fikirlər artıq çoxlu-çoxlu gəzir. Bir saniyə 65 manata düşür, yəni salam, əleyküm salam, 500 manat gedir. Bunu hansı ağırla, hansı ölçü ilə ediblər ki, nə Amerikada belə bir şey yoxdur, nə Türkiyədə belə bir şey yoxdur, hansı standartda ediblər, ölkədə minimum əmək haqqının məbləği 210 manatdır. Ölkədə bu qədər böyük sıxıntılar var, insanların, həmin o deputatlığa namizədlərin özlərinin bu qədər böyük imkanları yoxdur millətin digər nümayəndələri kimi. Və bir maraqlı hesablama da var. Deməli, ictimai televiziya, televiziyanın bu qiymətlərindən 15-20 dəqiqəlik veriliş, deməli, bir deputatın 5 illik müddətində aldığı maaşdan çoxdur. Ona görə belə bir ümumi rəyə gəlmək mümkündür ki, Azərbaycan hakimiyyəti bunu qəsdən eləyir və adamların danışmağını, adamların müzakirə eləməyini, adamların xalqa nəsə həqiqəti deməyinin qarşısını alır. Əvəz Zeynalı bildirir ki, ictimai televiziyanın bu qiyməti təyin etməsi ölkədə həm də söz azadlığının boğulması deməkdir. Lakin namizəd internet televiziyaları ilə əməkdaşlıq edərək daha yaxşı və səmərəli şəkildə öz təbliğatını apara bilər. Əvəz Zeynalı, belə bir müzakirə aparmaq olar. Yəni, hər hansı bir deputatlığa namizəd 3900 manatda ictimai televiziyada bir dəqiqə danışmalarındansa, müstəqil internet televiziyalarına bu məbləği ödəyib bir neçə gün təbliğatını apartdıra bilər. Nəyə görə namizəd ictimai televiziyaya üz tutmalıdır? Təbii ki, o işin ən lakonik tərəfidir. Ən normal tərəf odur ki, ictimai televiziya indiki halda sosial şəbəkələr, YouTube, Facebook, bu böyük platformaların olduğu halda ki, bunlara milyonlarla adamın rahat çıxışı var. Niyə ictimai televiziya tutmalıdır? Bu ən əvvəl qanunun tələbidir. Yəni qanun bu məsələləri ictimai televiziya verir. O zaman da bu qanunlar qəbul olunanda sosial şəbəkələr yox idi. Bu, bilirsiniz, nəyə bənzir? Bu, dövlətin münasibətini ortaya qoyur. Hakimiyyətin seçkilərə münasibətini ortaya qoyur. Əslində, bunu eləyən o geri zəkalılar, kimlər ki, bu qiymətləri müəyyən eləyir,
və prezidentlə bunu razılaşdırır, prezidenti buna inandırır. Həmin bu adamlar mətbuatı indiyə qədər bugünə salan zehniyyətin davamıdır. Məsələ, bu mən sizə deyim ki, internet televiziyalarını, bu sosial şəbəkələri kifayət qədər gücləndirəcək. Çünki 3900 manatı bir dəqiqə verən namizəd həmin 3900 manatla normal bu internet televiziyaları efirində bir ay həmin təbliğat kampaniyasının son gününə qədər eninə boyuna müzakirə apara bilər. Əslində onlar güya ki söz azadlığını boğurlar və güya ki prosesin qarşısını alacaqlarını ölkə rəhbərliyini inandırırlar. Amma onlar bir başqa həqiqəti bilmirlər ki, onların həmin bu oyunları, bu ayaq oyunları müstəqil medianın güclənməsinə sərf olunacaq. Yəni, buradan müstəqil media orqanları, müstəqil deyək ki, internet televiziyaları güclənmiş formada çıxacaq. Niyə? Bizə ictimai televiziyadan daha çox baxırlar, bizə ictimai televiziyadan daha çox diqqət göstərirlər, biz ictimai televiziyadan daha çox ictimai rəyə diqqət təsir göstərə bilirik. Ona görə də həmin mənə elə fürsətdən istifadə edib, bütün o qeydiyyatdan keçən deputatların namizədlərinin hamısını bizə yönəlmələrini istəyirik. Biz də onları elə cəzalandırmalıyıq. Ölkədə çox diqqətli, çox yaxşı bir fürsət ələ düşüb. Siz də hakimiyyətin, onsuz da onlar ona imkan vermir. 10 dəqiqə danışmaq 39 mindir. Bunlar təhər olub, nədir? 10 dəqiqə danışmağa 39 min mi verərlər? 10 dəqiqəlik danışıq müddətinə Azərbaycan mediasının ən parlaq nümunələrində bir ay gerinə poluna 24 saat təbliğat aparmaq olar. Çünki niyə biz də bu millətin parından çıxmışıq? Amma görünür ki, onlar hakimiyyət həm son məlumatlara görə görüş yerlərini azaldıblar. Həm də çıxışa məhdudiyyət qoyurlar. Deməli, parlamentdə nə lazımdır? Parlamentdə lazımdır bir yerə toplaşmaq insanlarla, namizədlərin və danışmaq. Hakimiyyət seçki başlamamışdan həm toplaşma hüququnu ortadan qaldırır, həm danışma hüququnu ortadan qaldırır. Ona görə də həmin o deputatlar namizədlərin hamısı müstəqil televiziya kanallarına gəlməlidir, MİTA-ya gəlməlidir, Xurala gəlməlidir, Reaksiya TV-yə gəlməlidir, Kanal 10-cu gəlməlidir. İanə şəkilində olsa da ona verəcəyinin onlarla, yüzlərlə dəfə ağzını həmin bu müstəqil kanallara verməlidir. Həm prosesdən müstəqil kanallar və müstəqil media güclü çıxmalıdır. Həm də adamlar sözünü daha çox deməlidir. Yəni, burada başqa bir məqamlar axtarmaq, ictimai televiziyanın olsa bir əhəmiyyəti yoxdur. Amma anlaşılan və ortaya çıxarılan bu rəqəm çox qorxunç şəkildə söz azadlığının pozulması deməkdir.